Salam dəyərli şagirdlər. Mən Dost Akademi Təhsil və Tədris Mərkəzinin müəllimi Aytaz. Bu gün sizə analogiya və anaqram mövzusunu izah edəcəm. Ümumiyyətlə analogiya, anaqram dedikdə, yəni sözlər və anlayışlar arasındakı uyğunluq. Hər hansı bir analogiya, yəni bir-birinə əlaqə başa düşülür. Yəni bir-biriləri arasında bir belə deyək ki, uyğunluq var, yəni bir məntiqi əlaqə var. İndi gəlin baxaq. Deməli birinci test tapşırığımızda belə bir e, anlaş vədir ki, əl tri əlcək və sonra baş tri sual işarəsi. Bu nə deməkdir? Yəni ələ əlcək geyilir, düzdür? E, və soyuqdan qorunmaq məqsədi ilə geyilir, düzdür? E, bəs baş baş verib. İndi bəs başa nə geyilir? Yəni bu o mənada başa düşülür. Ələ əlcək geyilir, başa nə geyilir bəs? Baxın, burada verilib papaq, saç və boyun. Bunlar heç birisi uyğun deyil. Saç uyğun deyil, boyun da uyğun deyil. Amma papaq uyğundur, çünki əlimizə əlcək geyilir cisə, başımıza da papaq geyilir, yəni papaq qoyulur. Ona görə də üçüncü cavabımız A variantı olur. İkinci test tapşırığımızda e, belə bir e, forma verib yarpaq, tre, ağac. Nəyin başa düşülür, yəni? Ağacın yarpağı olur. Ağacın üstündə və yarpaq olur. Bu məna da başa düşülür. Yəni baxın, belə bir ox işarəsi qoyaq. Yəni ağacın üstündə yarpaq olur. İndi gəlin variantlara baxaq ki, bu verilmiş e, e, sözə uyğun hansı variant uyğun gəlir? Hansı variantda verilib dünya, ölkə? Baxın. Ölkənin üstündə dünya olur. Xeyr, olmur. Bu doğru deyil. Ağızda diş olur bəli olur. Ağzın içində diş olur. Baxın ağacın da üstündə, ağacın içində, ağacda yarpaq olur. O mənada başa düşülür. Baxın bu da doğrudur. Ağızda diş olur. Deməli düzgün cavab B variantı oldu. Baxaq C variantına. Daşın üstündə qaya olur. Bu da səhvdir. E, burada, burada əsasən baxın 3-cü test tapşırığında fərqli olanı tapmalıyıq. Verilib 3 variant: sidif, müəllim, mühəndis. Biz bunlardan fərqli olanı tapacağıq. Baxın, yəni biri fərqlidir, digər ikisi arasında bir əlaqə var. Yəni baxın, sinif, müəllim. Bunlar bir-biri ilə əlaqəlidir. Hər ikisi məktəbə aiddanlayışdır. Yəni müəllim də məktəbdə olur, sinif də məktəbdə olur. Amma mühəndis, baxın, mühəndis ayrıca bir peşədir. Yəni e, belə deyək, e, dərslə, məktəblə əlaqəsi yoxdur. Ona görə biz üçün cavab D variantı olur. 4-cü e, test tapşırığımızda yenə də biz fərqli olanı tapacağıq. Gəlin baxaq dəniz gəmi qoyub. Yəni bu o deməkdir ki, baxın dənizdə gəmi olur. Bağ, ağac. Baxın, bağda ağac olur. Doğrudur. Bununla bu bir-birinə uyur. Baxın amma kitab, stol. Kitabda stol olur? Xeyr. Baxın bu səhvdir. Bu əslində belədən belə olmalı idi. Yəni stolun üstündə kitab olur. Ona görə də bu variantımız fərqli olan variantdır. 5-ci test tapşırığımızda belə bir forma verib. Baxın, əvvəlcə bizə bunu göstərib ki, tərəvəz kartof pürey xörəkdir. Bu nə deməkdir? Tərəvəz kartof, yəni kartof tərəvəzdir. Kartofdan da püre olunur. Baxın, püre. Həmçinin püredə xörəkdir. Baxın, püredə xörəkdir. Gördünüz əlaqəni? Baxın, kartof tərəvəzdir və yaxud da tərəvəzin bir növü belə də düşünə bilərik. Tərəvəzin bir növü kartofdur. Kartofdan püre olunur. Püredə də xörəkdir. İndi bu əlaqəyə uyğun olan variantı seçməliyik. Gəlin baxaq. Baxın, baxın verib ki, e, kitab hekayədir. Xeyr, bunun heç bir əlaqəsi yoxdur. Hekayə də filmdir. Heç bunun da əlaqəsi yoxdur. Ona görə bu variant səhvdir. Baxaq B variantını. Yazıb ki, heyvan şinşiladır. Biz bilirik ki, tərəvəzin bir növü kartofdur. Bəli. Heyvanın da bir növü şinşiladır. Yəni şinşila heyvanın bir növüdür. Şinşiladan şuba əmələ gəlir. Düzdür. Şinşila ə, xəzli bir heyvandır və onun da xəzindən şuba eləyirlər. Baxın, əlaqə yarandı. Biz burada demişdik ki, kartofdan püre əmələ gəlir. Bəli, kartofdan püre ə, formalaşır. Yəni püre bişirirlər, bir yemək əmələ gəlir. Burada da eyni şəkildə şinşila heyvandır və ondan şuba əmələ gətirirlər. Şubada bir geyimdir. Bəli. Düzgün məntiqdir. Baxın, burada demişdik ki, püre, püre yeməkdir. Şubada geyimdir. Elə düzgün variantımız B variantı. 6-cı test tapşırığımızda yenə bir belə bir sıralama verib, baxın zoğal, alma, heyva. Bunlar heç baxışda biz görürük ki, meyvədir. Hər biri bir meyvədir. Yəni burada 4-cü yerdə də bir meyvə olmalıdı. Amma variantlarda e, sözlərin hərflərinin sırası pozulmuş şəkildədir. Yəni biz əvvəlcə hərflərin sırasını düzəldib sözləri əmələ gətirməliyik. Baxın burada nə görünür? Banan Baxın, hərflərin ki, sırası qarışıb, amma düzəldəndə nə? Banan olur. Banan. Burda hərflərin sırasını düzəlsək nə olacaq? Balıq. Baxın, balıq. Burda, burda hərflərin sırasını düzəldəndə nə olur? Kitab. Kitab. Gördünüz? Onda deməli, e Bizim məntiqi verilmiş əlaqəyə uyğun olan sözümüz hansı oldu? Bizdə hamısı meyvə adları idi və bura da meyvə olmalıdır. Baxaq, variantlardan hansında meyvədir? A variantında fana. Digərləri balıq və kitab olduğu üçün uyğun gəlmir. Sağ olun, salamat qalın.